Salam əziz şagirdlər. Bu gün də sizlərlə təhsil bölməsinə aid məsələ həllərini araşdıracağıq. Vaxt itirmədən ilk sualla başlayaq. Velosipedçi 2 gündə 60 km yol getir. O birinci gün bütün yolun 2-dən 2 hissəsini gedibsə, ikinci gün neçə kilometr yol gedər? Deməli, uşaqlar, yəni bölüşdə birinci gün və ikinci gün. 2 gündə birlikdə 60 km yol gedir bu velosipedçimiz. Birinci gün isə bütün yolun, yəni 60 kilometrin 3-dən 2 hissəsini gedirsə, 60-ın 3-dən 2 hissəsini tapaq, 40 kilometr. 2 gündə birlikdə 60 kilometr getdiyindən 60-dan 40-a çıxmaqla, ikinci gün isə 20 kilometr yol getmiş olar. Və yaxud da ikinci üsulu bu şəkildə də edənlər olur ki, əgər velosipedçi birinci gün bütün yolun 3-dən 2 hissəsini gedirsə, ikinci gün isə bütün yolun 3-dən 3-2-sini çıxmaqla 3-dən 1-ni gedir. Yəni 60-ın 3-dən 1-ni də tapmaqla 20 kilometr getdiyini görə bilərik. İkinci sualda, yəni B variantında, traktorçu 150 hektar sahəni 2 günə şumladı. Birinci gün və ikinci gün. Birinci gün bütün sahənin 5-dən 2 hissəsini şumlayıbsa, deməli, birinci gün bütün sahənin 5-dən 2 hissəsi şumlanırsa, o zaman ikinci günə nə qalar? 5-də 5-dən 5-də 2-də çıxmaqla 5-dən 3 hissəni şumlayar. Ümumi sahəmiz nə qədər idi? 150 hektar idi. Bizdən hansı gün istəyir? İkinci günü. İkinci gün bütün sahənin 5-dən 3 hissəsi şumlandığından 150-nin elə 5-dən 3 hissəsini tapmaqla 90 hektar sahənin şumlandığını görə bilərik. Növbəti 155-ci məsələdə turist 3 günə 600 km yol gedir. Birinci gün bütün yolun 5-dən 2 hissəsini, ikinci gün 5-dən 1 hissəsi gedilibsə, ikinci gün neçə kilometr yol gedər? Yenə böl ayıraq, birinci gün, ikinci gün və üçüncü gün. Birinci gün bütün yolun 5-dən 2 hissəsi, ikinci gün bütün yolun 5-dən 1 hissəsi. Baxaq görək, üçüncü günə nə qədər qalar, hansı hissəsi qalır? Deməli, ikisi birlikdə, 5-də 2 ilə 5-də 1 birlikdə 5-də 3 hissə gedilirsə, deməli, 5-də 5-dən bütün yoldan gedilən yolu çıxmaqla ikinci günə qalan hissəni tapa bilərik. Üçüncü gün isə bütün yolun 5-dən 2 hissəsi gedilər. 3 gündə birlikdə 600 km yol gedilməyi nəzərdə tutulub. 600-ün də 5-dən 2 hissəsini tapmaqla, hissər edək, 120-ni də 2-yə vurmaqla 240 km yol getmiş olar. Növbəti B variantına baxaq. Adilin 80 manat pulu var. Gəlin bunu başdan qeyd edək ki, Adilin 80 manat pulu var. O pulun əvvəlcə 5-dən 2 hissəsini, yəni 80 manat pulun 5-dən 2 hissəsini Adil xərcləyir. Baxaq görək, birinci mərhələdə Adil nə qədər pul xərclədi? 32 manat. Manat aşağısına qeyd edin ki, xərclədi. Sonra isə qeyd olunur ki, qalan pulun, yəni nə qədər pul qaldı? Qalan pul. Yəni 80-dən əvvəlcə xərclənən pulu çıxaq ki, 48 manat pul olduğunu, qaldığını görək. İndi qalan pulun da 4-dən 3-ünü xərclədi. 48 manat pulun da 4-dən 3-ünü xərcləyir. İndi isə Adil. 12-ni 3-ə vurmaqla 36 manat da bu dəfə xərclədi. Yəni, tərzə qeyd edim ki, xərclədi. Deməli, əvvəlcə nə qədər xərcləmişdi? 32 manat bir xərclədi. Baxın, 32 manatı bir xərcləmişdi. 36 manat da bir xərclədi. Nə deyir? Nə qədər pul qaldı? Əgər istəyən olur ki, əvvəlcə xərclənən pulları tapsın, yəni 32 manatla 36 manatı cəmləyir, sonra ümumi məbləğdən 80 manatdan çıxır.
Və yaxud da ki, əvvəlcə Adilin nə qədər pul qalmış 32 manatını xərcləyəndən sonra, baxın, burada qeyd eləmişdi ki, qalan pul 48 manatdır. 48, dibində qalan puldan da bu dəfə də 36 manatını xərcləsə, qalacaq Adilin 12 manat pulu. 156-cı məsələdə Arif evdən məktəbə qədər yolun 6-5 hissəsini getmişdir ki, bu da 300 metrdir. Evdən məktəbə qədər yolun uzunluğu nə qədərdir? Yəni, bu bilmədiyimizdən evdən məktəbə qədər yolun uzunluğunu bilmirik. X metr olsun, X metr yolun uzunluğunu 6-5 hissəsini gedir ki, bu da 300 metrdir. Bəs görək, bütün yolun uzunluğu nə qədər olar? Burada x-i tapmaq üçün 300-ü 6-5-ə bölmək, tərsi olan 5-də 6-ya vurmaqdır. 60-ı da 6-ya vurmaqla 360 metr olduğunu görə bilərik. B variantında ilkin kitabın 200 səhifəsini oxuduqdan sonra oxunmamış 5-dən 1 hissəsi qaldı. Deməli, 5-dən 1 hissə qalırsa, hansı hissəsini oxuyur? 5-dən 4 hissəsini. 5-də 5-dən, 5-də 1-i çıxmaqla 5-dən 4 hissənin oxunmuş olduğunu görür. Oxunmuş hissə. 200, deməli, bütün kitabı bilmirik neçə səhifədir. Bütün kitabın 5-dən 4 hissəsi 200 səhifədir. Buradan da x-i tapdıqda 200-ü 5-də 4-də bölmək, tərsi olan 4-də 5-ə vurmaqdır. Bütün kitab 250 səhifə imiş. Belə, və sonuncu C variantına da baxaq. Deməli, uşaqlar, C variantında fəhlə 48 detal hazırladıqdan sonra planın 8-dən 5 hissəsi qaldı. O plana görə neçə detal hazırlamalı idim? Bu dəfə başqa bir üsuldan istifadə edək. Adətən bu üsulu istəyirsinizdə şagirdlərə daha aydın başa düşmələr üçün izah edilməlimlər. Mən də bu üsuldan istifadə etmək istədim. Deməli, planın hansı hissəsi qalır? Baxın, qeyd olunur, 8-dən 5 hissəsi qalır. 8 yerə böldük. 5 hissəsi hələ qalacaq. Qaldı. Deməli, hazırlanmış hissə, baxın, 8-dən 3 qədərdir. Neçə detal hazırlanır? 48 detal deyir. Əgər hazırlanan 3 hissəyə 48 detal düşürsə, deməli, hər hissəyə, hər bölgəyə 16 detal düşər. 3 yerə böldük 48-i. Deməli, rənglənən hissələrə də 16 detal olacaq və bütün detalın sayını istəyir bizdən 16-nı. Elə 8-ə vurmaqla 128 detal hazırlanmalı olduğunu tapdıq. Növbəti səhifədə fermerin arpa əkdiyi sahə, buğda əkdiyi sahənin 5-də 4 hissəsini təşkil edir. Buğda əkilən sahə 60 hektar olarsa, fermer neçə hektar arpa əkib? Deməli, uşaqlar, ayrım bu şəkildə veriləndə məsələlərdə verilənləri. Necə? Baxın, birinci arpa əkdiyi sahəni verir, sonra isə buğda əkdiyi. Birinci arpa əkdiyi dediyində, burada da verilən kəsri 5-də 4 hissə deyil də 4 bölünsün 5 kimi oxuyun. Kəsir xəttaxı bizdə bölməməli bildirirdi. Yəni, birinci adı çəkilənlər arpanı əkilən, arpanı arpa əkildiyi sahədə. Ona görə ona 4x-lı buğda əkilən sahə isə 5x hektar qoyaq. Bizdə nə deyir? Buğda əkilən sahə 60 hektar olarsa. Deməli, 5x-imiz 60 hektardırsa x buradan 12 hektar olar. Gətirib yerinə yazaq. X-in qiymətini 4-ü 12-yə vurmaqla 48 hektarda arpa əkildiyini tapdıq. Əgər fermer neçə hektar
Artakil dediğinden 48 hektar, ümumilikdə neçə hektar arpa və buğda əkildiyini sorursa, 48 ilə də 60-ı cəmləməklə 108 hektar əkdiyini tapa bilərsiniz. Növbəti B variantında əkin sahəsinin bitilən hissəsi bitilməyən hissənin 5-dən 3 hissəsini təşkil edir. Deməli, bitilən hissə, bitilən və bitilməyən. Bitilməyən. Yenə də buradakı bu kəsir xəttini 3 bölünsün 5 kimi oxusaq, bitilən hissəyə 3x-i, bitilməyən hissəyə 5x-i hektar ərazi qoyaq. Əkin sahəsi ümumilikdə bitilən və bitilməyən hissə birlikdə 80 hektardır. Yəni 3x üstə gələk 5x bərabərdir 80-dirsə 8x 80-dirsə x buradan 10-a bərabər olar. 10 hektar. Bizdən hansı hissəni soruşur? Baxın, burada neçə hektar sahə bitilməmiş qalıb. Bitilməmiş hissəni istəyir. Ona görə aşağıda 5x-li hissəni istəyir. 5-i 10-a vurmaqla 50 hektar sahə bitilməmiş qalar. Bitilən hissəni desəydi, 3-ü 10-a vurmaqla 30 hektar da bitilən hissənin belə deyək də, sahəsi olardı. 158-ci sualda sinifdə olan 30 şagirddən 8 nəfəri yazışından 5, bütün şagirdlərin 5-dən 2 hissəsi 4, qalanlar da 3 qiymət alır. Deməli, 5 alanlar, sinifdə 5 alan şagirdlərimiz var, bu 8 nəfərdir. 8 nəfər, 4 alan şagirdlər, görək nə qədərdir? Bütün şagirdlərin, yəni 30 nəfərin 5-dən 3 hissəsi 4 qiyməti alır. Bu da bizə verir 18 nəfəri. Qaldı yerdə 3 alan şagirdlər. Sinifdə də neçə şagird olduğu bildirilirdi. Baxın, uşaqlar, 30 şagird. Birlikdə 30 şagird varsa, yəni 30 nəfər varsa, 5 və 4 alan birlikdə neçə nəfər oldu? Baxın, 8 nəfər 5 alanımız var, 18 nəfər 4 alanımız var. 8 ilə 18-i cəmləməklə 26 nəfər 5 və 4 qiyməti alır. 30 nəfərdən müşahid sayından 5 və 4 alanların sayını çıxsaq, 4 nəfər isə 3 qiyməti alır. Bizdən də elə 3 qiyməti alanların sayı soruşulurdu. Növbəti B variantı burada qalıb. Deməli, sahəsi 48 metr kvadratı olan 3 otaqlı mənzilin yataq otağı 16 metr kvadratı, qonaq otağı bütün sahənin 8-dən 3 hissəsidir. Gəlin, bölüşdürək. Yataq otağı var burada. Yataq, qonaq, qonaq və uşaq. Ümumi 48 metr kvadratı ərazidir. Yəni, ölçüsü bu qədərdir. Yataq otağı 16 metr kvadrat. Qonaq otağı bütün sahənin 8-dən 3-üdür. Yəni 48 metrin 8-dən 3-ü. Hesabıyaq görək nə qədər edəcək. Sərə etsək 18 metr kvadratı. Qaldı uşaq otağı. Baxaq görək, yataq və qonaq otağı birlikdə 3 kvadrat metrdir. 34 metr kvadrat olduğundan ümumi sahədən 48-dən 34 metr kvadratını çıxmaqla
uşaq otağının sahəsini tapmaq olar ki, o da 14 metr kvadrat olar. B variantında ambara 600 kilogram qənd gətirdilər. Birinci gün qəndin 4-dən 1-i, ikinci gün isə qalan qəndin 10-da 4 hissəsini satdılar. Ambarda nə qədər qənd qaldı? Deməli, birinci gün ümumi 600 kilogram qənd gəlir. Bu qəndin birinci gün 4-dən 1 hissəsi satılır. 600 kilogramın 4-dən 1 hissəsini tapaq. 150 kilogram edər. İkinci gün qalan qəndin, fikirdim uşaqlar bu hissəyə, qalan qəndin bəzən elə yenə də 600-ün 10-da 4 hissəsini tapır uşaqlar. 600-dən 150 çıxsaq, deməli 450 kilogram qənd qalır ki, bunun da 10-dan 4 hissəsini satırlar. Bu da verəcək bizə 180 kilogram qəndi. İkinci gündə 180 kilogramı satıldı. Nə qədər qənd qaldı deyir. Qalan isə qalan 600 kilogramdan, ümumi çəkidən 2 gündə birlikdə nə qədər qənd satılar? 150 və 180-in cəmi 330 kilogram satıldısa yerdə deməli qalacaq 270 kilogram qənd. Növbəti 160-cı sualda bir sinifdə 24 qız var və bu bütün şagirdlərin 3-dən 2 hissəsini təşkil edir. Sinifdə neçə şagird var? Deməli, sinifdə ayıraq, qızlar və oğlanlar. Bilmirik ki, sinifdə ümumi nə qədər şagird var? X şagird olsun. 24 qız var. Bütün şagirdlərin 3-dən 2 hissəsini təşkil edir qızlar. Yəni, bütün şagirdlərin, ilk şagirdin 3-dən 2 hissəsi qızların sayına, yəni 24-də bərabərdir. Buradan da x-i tapmaq üçün 24-ün 3-də 2-yə bölmək, tərsi olan 2-də 3-ə vurmaqdır. Deməli, sinifdə, ümumilikdə 36 şagird olar. Əgər ümumi 36 şagird varsa, 36-dan 24-ü çıxmaqla yerdə 12 şagird də olan şagird olduğunu taparıq. B variantında isə 2 bloklu binanın 1-ci blokundakı mənzillərin sayı 2-ci blokundakı mənzillərin sayının 5-dən 3 hissəsini təşkil edir. Deməli, 1-ci blok və 2-ci blok kimi ayıraq. Bu 5-də 3-ü 3 bölünsün 5 kimi oxusaq. Birinci hansı bloku deyirdi? Birinci bloku. Ona görə 3x'lik mənzil birinci bloka qoyaq. 5x'lik ikinci bloka mənzili qoyaq. İkinci blokda 80 mənzil olduğu məlumdursa. Biz də ikinci blokda 5x'lik mənzil qoymuşduq. 80 mənzil var burada. Buradan da x bərabərdir. 80-i 5-ə bölməklə x-in qiyməti oldu 16. Gətirək yerinə qoyaq, 3-ü 16-ya vurmaqla da birinci blokda 48 mənzil olar. Bizdən istədiyi nədir? Binadakı mənzillərin sayı, baxın, binadakı mənzillərin sayı, yəni ümumi mənzil sayı 48 və 80-in cəmini birlikdə binada 128 mənzil olar. Sual yox, qalmadı. Növbəti 161-ci sualda bir qabın 8-dən 3 hissəsi doludur. Qaba 20 litr su əlavə edilsə, qabın su ilə dolu hissəsi boş hissəsindən 2 litr az olar. Deməli, uşaqlar, gəlin təsvir üçün bir qab çəkək bura. Bir qabımız olsun. Bu qabın 8-dən 3 hissəsi doludur. Qaba 8x-lik bir su var bu qabın içində, yəni dolu qabımız 8x olsun. 3x-lik hissə su ilə doludur. Buraya da dolu. Nə deyir? Qaba 20 litr su əlavə edilsə, gəlin qabın üzərinə 20 litrlik, baxın, su əlavə olundu.
Bir de şu var, əvvəldən əgər 3 x-lı hissə doluysa, yerdə 5 x hissə, baxın buradan bura qədər olan 5 x hissə boş idi. Boş. İndi 20 litr suyu əlavə edirəm. Baxın 20 litri də əlavə etdim. Artıq dolu hissə 3x plus 20 oldu. Baxın 3x plus 20 oldu. Amma boş hissədə axı 5x dolu boş idi. 20 litri də əlavə olunda artıq boşumuz da azaldı. Ona görə 5x minus 20 qədər 20 litr qədər boş hissə olur. Baxın, yəni rənglənməmişsə boş hissədir. Yəni sizin üçün yazdım içərdən boş hissə. Nə deyir biz indi? Qabın su ilə dolu hissəsi. Dolu hissəsi. Hal-hazırdakı dolu hissə nə qədərdir? 3x plus 20. Boş hissəsindən. Boş hissə nə qədər idi? 5x minus 20. 2 litr azdır. Hansı hissə azdır? Dolu hissə azdır. Dolu hissə az olduğundan ya dolu hissəni 2 litr artıraq, ya da boş hissədən elə 2 litri çıxaq. Yəni, az olduğu üçün dolu hissədən 2 litr çıxartdıq ki, boş hissədən 2 litri çıxartdıq ki, dolu hissəyə bərabər olsun. Deməli, 3x üstə gələk 20. Bərabərdir 5x çıxılsın 22-yə. Keçirdək 20. Mənfi 22-ni 20-nin yanına keçirdək. Üstə gələk 22. Bərabərdir 5x çıxılsın 3x-ı. 42 bərabərdir 2x-dirsə. X də bərabərdir 42 bölünsün 2-dən 21-ə. Sizdən nəyi tələb edirdi? Qabda neçə litr, qab neçə litr su tutur? Biz qaba ümumilikdə 8x demişdik. 8x doğundan 8 vurulsun 21-dən 162 litr su tutar. Bir variantında qabın 7-dən 2 hissəsi su ilə doludur. Yenə də qaba, yəni 7x-li qabımız olsun, onun 2 hissəsi doludur, yəni 2x-li hissə doludur. Qaba 40 litr su əlavə edirsə, deməli 2x doluydursa, burada 5x-li hissə boşdur hələ ki, boş hissədir. İndi qaba 40 litr, baxın burada qeyd olunur, 40 litr su əlavə olundu. 40 litr. 40 litr əlavə olundu, artıq qabımızın 2x plus 40 litrli hissəsi su ilə dolu qaldı. Bəs boş hissə nə qədər oldu? 5x çıxılsın 40 litrdə boş. Bizə bu dəfə nə deyir? Qabın su ilə dolu hissəsi boş hissəsinə 2 dəfə çox olar. Hansı hissə çoxdur? Su ilə dolu olan hissə. Birinci su ilə dolu olan hissəni yazaq. 2x çıxılsın. Baxın, 2x üstə gələk 40 dolu hissədir. 5x çıxılsın, 40 isə boş hissədir. Məsələ bizə deyir ki, dolu hissə çoxdur. Dolu hissə çoxdursa, onda boş hissəni 2 dəfə artıraq ki, dolu hissəyə bərabər olsun. Dolu hissəsi boş hissəsindən 2 dəfə çox olar. Bəli. Həll edək 2x üstə gələk 40 bərabərdir. 10x çıxılsın 80-ə. 40 üstə gələk 80 bərabərdir 10x çıxılsın 2x-ə. 120 bərabərdir 8x-ə. X-də bərabər olar 120-ni 8-ə bölməsilər 15 litr. Yəni ölçü litrindən verildiyi üçün bu şəkildə yazdım. Bizə deyir ki, qab neçə litr su tutar? Biz də ümumi qabımıza 7x-li tutum qoymuşduq. 7 vurulsun 15-dən. Deməli 105 litr su tutar qabımız. Növbəti 162-ci sualdan. Boş qabın çəkisi n-dir. Buradan yazaq ki, qab
sabun sesi emdir. 5'ten 1 hissesi su ile dolu kabın çekisi en gramdır. Bak gelin içindeki suyun çekisine suya 5x'lik bir hacim koyak ki niye 5x koyuram? 5'ten 1 hissesini tapmak daha rahat olsun. 5'ten 1'i su ile doludursa öyle bir ki 5x'ın 5'ten 1'i ne kadar yer? X litre. Yani öyle bir bunun içerisinde x litre su var. Ve ikisinin birlikteki çekisi en gramdır. Yani suyla, içindeki suyla boş kabın çekisi beraberdir en gramdır. Buradan ikisinin çekisi ne kadar olar? En sıxılsın en kadar. Bizden su ile dolu kabın çekisi. Su axı bütün kabımız 5x'li su tuturdu. Biz 5'ten 1'ini doldurmuştuk. Deməli, x'in yerine en sıxılsın m yazsaq, 5n sıxılsın 5m kadar su tutar. Ve su ile dolun qab dedikdə birlikdə çekir. Tərəfdən qeyd edim, m üstə gələk, 5n sıxılsın 5m bərabərdir. 5n, n ilə mənfi 5m, o da bizə verəcək, sıxılsın 4n qədər, yəni, daha doğrusu m qədər, 5n sıxılsın 4m tutar. 163-cü sualda, 60 sərnişi olan avtobusa 2 qadın, 3 kişi minsə, qadınların sayı kişilərin sayının 7'dən 6 hissəsinə bərabər olar. Əvvəlcə avtobusda nə qədər qadın var idi? Deməli, ayıraq qadınlar və kişilər. Əgər ümumilikdə 60 sərnişin varsa, bilmirik ki, avtobusda nə qədər qadın var idi? X qadın olsun, onda onların yerdən qalanı 60 çıxılsın, X isə kişilər olar. Və avtobusa, bu əvvəlki haldadır, əvvəl. Belə gedək. Sonra 2 qadın, 3 kişi minir. 2 qadın, qadın sayını 2 dəfə artır, 2 vahid artırar. 3 də kişi minərsə, qadınların sayının kişilərin sayına olan nisbəti 7-də 6-dır. Deməli, qadınların sayını, desək, x üstə gələk 2-nin 63, artıq 63 toplayıb yazım, çıxılsın x-ə nisbəti 7-də 6 olar. Çarpa vurursaq, x vurulsun, 7 vurulsun, x plus 2 bərabərdir, 6 vurulsun, 63 çıxılsın x. Deməli, 7x üstə gələk 14 bərabərdir. 198, baxışlayın, 198 yox. 18, 36, 37. Yəni, 278 çıxılsın 6x. 7x üstə gələk 6x bərabərdir. 378 çıxılsın 14-də. 13x bərabərdir 364-də, x də bərabərdir, burada da x bərabərdir, 364-də 13-ə bölmək isə alacaq 28. Aldığımız 28-nin biz x-ə kimləri qoymuşduq? Qadınları. Ona görə tapdıq ki, qadınların sayı 28. 60-dan da 28 çıxmaqla yerdə 32 kişi olar. Ancaq sizdə nə deyir? Əvvəlcə avtobusda neçə qadın var? Elə əvvəlcə mi soruşduğuna, əvvəlcə avtobusda 28 qadın var idi. Əgər 2 qadın mindikdən sonra olsaydı, 30 qadın olardı. 164-cü sualda 20 detallı usta 3 günə şagirdi isə 5 günə hazırlayır. İkisi birlikdə 180 detallı neçə gündə hazırlayır? Deməli, əgər bir usta 3 günə
20 detal hazırlayırsa bir günə 3-dən 20 hissəsini hazırlayır. 20 detal. Şagirdi isə şagirdi 5 günə 20 detal hazırlayırsa 20-ni 5-ə bölməklə bir gündə 4 detal hazırlayır. Və bilmirik ki, onlar ikisi birlikdə neçə gün çalışır. X gün çalışsa 480 detalı hazırlayıb qurtararlar. Deməli, 3-də 20, üstə gələk 4, bir gündə hazırladıqları detal sayı. Bilmirik ki, onlar neçə gün çalışacaqlar, x gün və ümumilikdə 480 detalı hazırlayıb bitirərlər. Deməli, toplasaq 3-də 32, x bərabərdir 480-ə, x də bərabərdir 480-i 32-yə bölmək, 32-i də 3-ə vurmaqdır. Qısar etsək, 10, 16-ya qısar edək, 15 dəfə düşməlidir. 15-i də 3-ə vursaq, 45. Deməli, ikisi birlikdə 45 gün çalışsalar, planı bitirmiş olarlar. Növbəti 165-ci sualda sənin 7-dən 4 hissəsi benzinlə doludur. Səndəki benzinin 4-dən 1 hissəsi işləndikdən sonra 51 ton benzin qalarsa, sən neçə ton benzin tutar? Gəlin, səndəki ümumi tutma x qoymayaq. Bax, bu tip məsələlərdə verilən məxrəclərə yaxşı fikir verin. Nə verir? Birinin məxrəcini 7 olaraq verir, digərinin məxrəcini 4 olaraq verir. Gəlin, ikisinə də bölünən 28 x-lı bir həcm qoyaq. Yəni, sənin tutumu olsun 28 x. Bu səndəki benzin 7-dən 4 hissəsi benzinlə doludur. 28 x-ın 7-dən 4-ünü tapaq. Oldu mu? 16 x-lı hissə dolu. Səndəki benzinin 4-dən 1 hissəsini işlətdikdən sonra, yəni dolu hissənin, çünki sənin hamısı dolu deyil. Hələ bizdə 12 x-li hissə boş qalır demək olar. Yəni dolu hissənin, 16 x-li hissənin 4-dən 1-ini işlədirlər, yəni 4 x-i işləndi. Onda 16 x-in 4 x-i işlənirsə nə qədər boş qalır? Baxın, çıxmaqla 12 x hissə qaldı, boş qaldı. Bizə deyir ki, işləndikdən sonra 51 ton benzin qalarsa, deməli 12 x hissə, boş qalan hissə 51 tondur. X də buradan bərabərdir, 51 bölünsün 12. Tam bölünməsə də ixtisarınızı edin. İxtisar gedir 4, sürətdə isə 17, yəni 4-də 17-yə bərabər oldu. Bizdən soruşulur, sən neçə litr benzin tutur? Biz sənə ümumilikdə 28 x-lik benzin qoymuşduq, 28 x qədər. 28-i tapdığımız x-in qiyməti 4-də 17-yə vursaq, 3-17-yə vurmaqla, baxışın, ilk dəfə qeyd etdim. 7 dəfə, 7-ni 17-yə vursaq, 119 ton benzin sarmış bizim sənimiz. 166-cı sualda sinifdəki 36 şagirddən 22-si musiqi ilə, 17-si idmanla məşğul olur. Bütün şagirdlərin dərnəkdə olduğunu bilərək, neçə şagird həm musiqi, həm də idmanla məşğul olur. Deməli, uşaqlar, sinifdə ümumilikdə 36 şagird var. Bu şagirdlərin 22-si musiqi ilə, başarısını qeyd edək, 17-si isə idmanla məşğul olur. Amma bilmirik ki, neçə şagirddir ki, həm idmanla, həm də musiqi ilə məşğul olur. Bu da x şagird olsun. Bunu Venn diaqramı üzərində izah etmək istədim, çünki bu daha aydın başa düşülür. Deməli, uşaqlar, bəzən uşaqlar fikirləşir ki, necə ola bilər ki, bu 22 şagird musiqi ilə 17 şagird idmanla məşğul olur.
ikisini tez cəmləyirlər 39 şagirdə. O da fikir formalaşır ki, axı sinifdə 36 şagird var idi. Bu necə ola bilər? Deməli, uşaqlar, bu ona görə belə olur ki, onların bəzi hissəsi həm musiqi ilə, həm də idmanla məşğul olur. Bu ikisinin kəsişdiyi hissədir, bu iki şagirddir. Ona görə 22 ilə 17-ni cəmləyirsiniz, amma neçə şagird ki, ikisi ilə də məşğul onu bilmirik. Ümumilikdə sinifdə 36 şagird var. 39 çıxılsın x 36-dırsa, x buradan 3-ə bərabər imiş. Deməli, 3 şagird həm idmanla, həm də musiqi ilə məşğul. Belə bir sual da verə bilərlər ki, neçə şagird yalnız musiqi ilə məşğuldur? Baxın, o da bu hissədir ki, yalnız musiqi ilə, ümumilikdə 22 şagird musiqi ilə məşğul olurdu. Onlardan 3-ü ikisi ilə də məşğul olduğundan 19 şagird yalnız musiqi ilə məşğuldur. Yalnız idmanla məşğul onların sayında soruşa bilər. O da iştirklədiyim hissə 17 şagirddən töv idmanla məşğul onlardan ikisi ilə məşğul onların sayını çıxartmaqla 15 şagirdini isə yalnız idmanla məşğul olduğunu tapa bilərsiniz. Deməli, uşaqlar, B variantında sinifdə bu dəfə 36 şagird var. Onların 19-u musiqi ilə, 14-ü idmanla məşğuldur. 3-ü isə həm musiqi, həm də idmanla məşğuldur. Yəni, kəsişliyi isə. Amma bu dəfə ümumi şagird 39-dur. Niyə bu boş hissələr göstərir ki, neçə şagird nə musiqi ilə, nə də idmanla məşğul olmur. O da, baxın, bu hissədir. Yəni, heç bir idman növü ilə məşğul olmayanlar kənarda qalan hissədir. Yəni, baxa görə, ümumiyyətlə, neçə şagirddir ki, ümumiyyətlə, həm idmanla, həm musiqi ilə, yəni, ümumiyyətlə, musiqi və idmanla məşğuldur, belə deyək. 19 şagird ümumiyyətlə, musiqi ilə məşğuldursa və 3-ü hər ikisi ilə məşğuldursa, onda 16 şagird, yəni 19-dan 3 çıxmaqla, yalnız musiqi ilə məşğul olunaraq sayını tapa bilərik. Eyni qayda ilə 14-dən 3-ü çıxmaqla 11 şagirdin yalnız idmanla məşğul olduğunu tapa bilərik. İndi baxaq görək, bəs neçə şagirddir ki, ikisi ilə də məşğuldur. 16, 3 və 11. İki birlikdə bizə verəcək, deməli 30 şagirddir ki, idmanla da musiqi ilə də məşğuldur. Axı sinifdə, burada uşaqlar, özür istəyirəm, 36 verilib, mən 39 qeyd etmişəm, 36 şagird var. Deməli, yerdə 36-dan da 30-a çıxmaqla 6 nəfər heç bir, yəni idman növü ilə, nə musiqi ilə, nə də idman növü ilə məşğul deyil. 6 şagird, baxın, bu sarı rəngli isə 6 şagird qalır. Bununla da suallarımız yekunlaşdı. Dərslərimizin ardını izləməyə çalışın. İzlədiyiniz üçün təşəkkürlər.